Salam cənab prezident. Mənim sizə bu söyləməyimdən bir məqsədim var ki, özüm hal-hazırda xaricdəyəm, xaricdə deyəndə ki, Ukraynadayım və müharibə zonası olmağına baxmayaraq, mən öz vətənimə qayıtmaq niyyətim yoxdur. Mən burada bir şeylə fəxr elədim ki, siz ermənilərdən torpağımızı təmizlədiniz və burada başı dik gəzə bilirik. Mənim Bakıya qayıtmamağımın əsas səbəbi məmur özbaşınalıqlarıdır. Mən əgər sizə hər dəfə desəm ki, bu olub, o olub, bu olub, inanın ki, bəlkə də bir 50 dənə belə bir video çıxa bilər, həmin o videoları da yığıb yığışdırmaq olmaz. Əsas budur ki, siz bir dənə şeyi aydınlaşdırın ki, niyə görə millət dövlətdən narazıdır, niyə? Sizə qarşı hamının hörməti var, mən onu 100% deyirəm ki, var. Amma ki, sizin ətrafınızda olanlar sizə qarşı elə bir oyun oynayırlar ki, bu millət elə düşünür ki, bunları edən sizsiz. Necə ola bilər ki, sizin yanınızdakılar sizə təqdimat gətirirlər, siz onlara inanırsınız, o təqdimatı oxumadan indi işiniz gücü çoxdur, minlərlə, milyonlarla təqdimatlar var, onu siz imzalayırsınız. Bu gələn ki, o məmurlar oturub öz-özlə fikirləşin bir dəfə ki, bunlar, məsələn, madizənə bir dənə şey götürək, kənd təsərrüfatı nazirinə. İman Kərimov, o kənd təsərrüfatı naziri ola-ola gəlib Ali Məhkəmiyə sədr seçilir. İnanın ki, mən onu görəndə mən şok oldum. Yaxşı da, indi bu beynəlxalq hüquqda oxuyub, Fransada oxuyub, Strasburgda, Azərbaycan qanunlarını bilir ki, bu. Bu onları bilmir axı. Azərbaycanın Ali Məhkəməsində o qədər savadlı kadrlar var ki, həmin o kadrlar qala-qala, niyə görə məhz İman Kərimov gəldi ora. Halbuki 2022-ci il, Oktyabr ayının 3-də İman Kərimov haqqında böyük bir məqalə hazırlamışdı. Şəhid anasının məqaləsi idi. Şəhid anası ağlayırdı yaman gün, dedi ki, o bir-bir faktlarla göstərmişdi ki, filan kəs İman Kərimovun qohumu filan vəzifədədir, bu filan kəs o biri vəzifədədir, bu biri vəzifədədir, orada nə qədər yiyinti olub, nə qədər şey eləyib, pasportunun şəklinə belə qoyub. Yoldaş prezident, cənab prezident, sizə bunları dedilərmi? Ondan 1-2 ay sonra İman Kərimov gəlir, olur Ali Məhkəmənin sədri. İndi siz özünüz fikirləşin, bu insanlara nə boyda şoxdur? Yanmayan ocaqdan tüstü çıxmaz. Əgər burada bir şey olubsa, demək bu tüstü çıxıbsa, demək orada bir səbəb var. Mən niyə görə həmişə deyirəm ki, prezidentimdən narazıyam? Yenə də deyirəm, narazıyam sizdən, cənab prezident. Amma ki, sizdən bircə dənə xahişim var. Bu millətin ikinci alternativ yoxdur ki, sizin yerinizə gəlib prezident olsun. Çünki dünya çapında, xarici ölkələrdə siz əvəz olunmaz prezidentsiniz. Ona mən heç nə deyə bilmək. Amma bizim daxilimizdə necə ola bilər ki, mən tutaq ki, bir ailəyəm, ailənin başçısı çöldə yaxşı olsun, hamıya, evində hamıya, ailəsinə qarşı pis olsun. Siz özünüz fikirləşin də onu necə düşünmək olar, necə eləmək olar ki, niyə görə bu millətin əksəriyyəti nifrət edir bu hakimiyyətə? Nəyin uzmatındandır? Məmur özbaşınalığının hamısı məmur özbaşınalığın yalandan imzalar, yalandan o birilər, rüşvətlər, o biri. Sizə təqdimatı gətirən adamı birinci araşdırın. Tutaq ki, məni vəzifəyə qoyur, siz gətirdi Əli Əsədov sizə kağız qoydu qabağınıza ki, bunu araşdırıram, buna nazir təyin edirəm. Hə, araşdırın, xahiş edirəm. Cənab prezident. Bütün nə qədər ki, təyin olunmuş hakimlər var, təyin olunmuş böyük vəzifəli işçilər var, hamısı dövlətli, varlı, imkanlı adamların uşaqlarıdır.
onların ailələridir. Necə ola bilər ki, niyə görə bu kasıb əziyyətlə oxuyur, zülümlə oxuyur, axırda taksi şoför olur? Niyə, nədən örtəri? Bir bunları bir dəfə araşdırsınız, siz də atasınız. Gözəl də atasınız, evlatlarınızı çox istəyən atasınız. Bizim də evlatlarımız var, biz də onları çox istəyirik. Biz də istəyirik uşaqlarımızın vəzifəsi olsun, uşaqlarımızın işi olsun gələcək. Mən tutaq ki, oğlumu oxutdurmuşam, oxuyub, əziyyətlə, zülümlə, axırı da oxudu, qutardı. Nə işlədi? Taksi şoförü. Niyə? Nədən örtəri? Çox xahiş edirəm bunlar haqqında fikirləşin, cənab prezident. Yenə də deyirəm ki, mən Azərbaycanlı olmağım üçün fəxr edirəm. Allah millətimi bizim canlarını sağ eləsin, millətimə səbir versin. Millətimə burdan demək istəyirəm ki, biz bir olmuş olsuq, həqiqətən də bunları sizə çatdıra biləcək. Siz yaltaqlara yox, sözünü deyən insanlara inanın. İnşallah Allah eləsin ki, ömür boyu sizi elə belə bir qələbi ilə görək. Bir də ki, xahiş edirəm, xalqım qələbə qazansın, xalqım gözəl yaşasın. Çox sağ olun.